Heydər Əliyevin 101-ci il dönümünə həsr edilən akademik avar çəkmə, kayak və kanoya üzrə Prezident Kuboku 2024 beynəlxalq regatasının 3-cü gününə start verilib. Regatanın 3-cü günündə hər üç növdə mübarizə aparan 21 ölkə təmsilçisi 200, 1000 və 1500 məsafədə öz qüvvəsini sınayıb. Daha sonra 3-cü günün qalibləri mükafatlandırılıb. Medalları Gənclər və İdman Naziri Fərid Qayıbov, Azərbaycan Kanoya və Avar Çəkmə Federasiyasının rəhbəri Vüqar Əhmədov, Milli Məclisin sədrinin birinci müavini Əli Hüseynli, Mingəçevir Şəhər İcra Hikmətinin başçısı İlham İsmailov, Serbiya Avar Çəkmə Federasiyasının idarə heyətinin sədri Duşan Kavaçevic təqdim ediblər. Günün sonunda isə 3 gün davam edən Prezident Kuboku 2024 beynəlxalq regatasının bağlanış mərasimi keçirilib. Mingəçevirdə yerləşən Kür Olimpiya Tədris İdman Mərkəzində təşkil olunan tədbirdə kayak və kanoya akademik növdə qalib olan ölkələrin idmançılarına kuboklar təqdim edilib. Kayak kanoya növündə birinci yerin sahibi Gürcüstan, akademik növdə isə Özbəkistan olub. Mükafatları komandalara Azərbaycan Kanoya və Avar Çəkmə Federasiyasının rəhbəri Vüqar Əhmədov ilə Milli Məclisin sədrinin birinci müavini Əli Hüseyni təqdim ediblər. Daha sonra tədbir bədii hissə ilə davam edib. Qeyd edək ki, Azərbaycan yığması turniri 9 medalla başa vurub. Mən də ki, çoxunuzdan